Azərbaycan dövlətçiliyin qorub saxlanması, bu günləri Azərbaycanın haqlı mövqeyi dünyaya çatdırılması heç şübhəsiz ki, Ulu Öndərin xüsusi dövlətçilik strategiyasının tərkib hissəsi idi. 2001-ci ildə ilk dəfə olaraq xaricdə yaşayan azərbaycanlıların qurultayı keçirilmişdi. Bu il 20 ildir ki, bu qurultayın 20 il keçir o qurultayın keçirilməsindən və Ulu Öndərin dünya azərbaycanlılarla bağlı diaspora quruculuq istiqamətində çox konkret və bilməli olaraq istiqaməti var idi. Bu günləri xaricdə yaşayan azərbaycanlılar Ulu Öndər Heydəliyi yad edir. Bizim bütün Azərbaycan evlərimizdə bu günləri Heydəliyi haqqında danışırlar, düşünürlər, onun fəaliyyətini yüksək qiymət verirlər. Allah ona rəhmət eləsin və mən inanıram ki, o daima bizim ürəyimizdə yaşayacaq.